Deməli, gündəlik ginekoloji təcrübəmizdə bizim ən çox rast gəldiyimiz yəni mövzu, belə mi deyim, ya şikayet mi deyim, qadınlar tərəfindən, təbii ki, bu uşaqlıq yolunun və uşaqlıq boyunun olan xəstəlikləridir. Və bu da təbiidir, çünki ümumiyyətlə insanlar arasında, dünyada da uşaqlıq yolu infeksiyaları və uşaqlıq boynunun patologiyaları, hətta uşaqlıq boynuna xərçənginə gətirib çıxaran proseslərin dünyada azalması müşahidə edilmir və rast gəlməsi yəni çoxalır. Və uşaqlıq yolunun xəstəlikləri təbii ki, ən çox birinci yerdə biz nəyə diqqət edirik? Cinsi yolundan keçən infeksiyalara. Uşaqlıq yolunun ümumiyyətlə iltihab prosesləri ən çox rast gəldiyimiz kalpitlərin səbəbləri birinci olaraq təbii ki, cinsi yolundan keçən infeksiyalardır. Bura aiddir həm, yenə deyirəm, trixomonas, gardeniella, ureaplazma, mikoplazma, bura daxildir xlamidiya infeksiyası. Xlamidiya infeksiyası eyni zamanda təbii ki, uşaqlıq boynunda daha çox məskən salınır, çünki o xüsusi yəni, hüceyrələrdə, uşaqlıq boynunda olan sindirik hüceyrələrdə yerləşdiyinə görə və orada daha çox məskən salır və həm uşaqlıq yolunda olan şikayətlərə və eyni zamanda uşaqlıq boynunda olan iltihabi proseslərə səbəb olur. Cinsi yolundan keçən infeksiyalara aid təbii ki, biz qadınlarımıza məsləhət görərdik ki, onlar 3 aydan bir müayinələrdən yəni keçsinlər və xüsusi təhlil versinlər. Uşaqlıq yolunun həm yaxmasını, mikroskopiyası və də əkilməsi, yəni vaginal və kültürlərin, həmin o mikrobların əkilməsi, mikrobioloji təhlilləri aparılır və buna müvafiq də xüsusi yəni müalicələr alsın. Daha çox xəstə, çünki bu həmin infeksiyaların vaxtında qarşısı alınmadan bunlar daha ciddi problemlərə, hətta uşaqlığın içinə və uşaqlıq borularına qədər irəliyən iltihabi proseslərə gətirib çıxarırlar. Qadınlarımız bugün daha çox şirniyyata üstün verdiklərinə görə və bəzən də yəni, təbii ki, öz gigiyenalarına çox ciddi fikir vermədiyinə görə həm bu infeksiyalardan ən də ən çox rast gəldiyimiz uşaqlıq yolunun kandidozu, yəni ki, göbələk deyə infeksiyasından da çox əziyyət çəkirlər. Yenə deyirəm, bunun ən deməli, doğru yolu ginekoloqa müraciət edib, həm ginekoloji, yəni müayinə və eyni zamanda o müayinə sırasında xüsusi deməli, uşaqlıq yolundan təhlillər aparılmasının nəticəsində aşkar etmək olar və onlara bugün çox böyük çeşitli müalicə növləri, yəni dərmanlar vardır və onlarla onların müalicəsi aparılır. Burada xüsusilə mən bir mövzuya, yəni xüsusilə diqqət çəkmək istəyirəm. Hələ də bugün bir çox xəstələr bizə, yəni mən filan yerdə yəni tampon aldım deyərlər, müraciət edilir. Mən xüsusilə bu deməli, faktora diqqət yetirmək istəyirəm ki, tamponların istifadə edilməsi müalicədə və özü də bəzən də məlum olmayan bir dərman və yaxud da ev şəraitində hazırlanmış hansısa məhlullarla tamamilə doğru deyil və qadın orqanizm üçün ziyandır. Çünki çox vaxt bu tamponlarda hətta bala qədər istifadə edirlər və bilirsiniz ki, elə bir şərait yaradırlar ki, oradakı olan infeksiya üçün münbit şərait yaradır və hətta bu tamponlardan istifadə edən qadınlar arasında septik şoka qədər gətirib çıxaran hallar olubdur. Buna görə də həkimlər tərəfi, yəni professional həkimlər tərəfindən verilən müalicələrə qadınlarımız müraciət etsinlər. Uşaqlıq yolunun sanasiyası üçün aparılan xüsusi deməli, məhlullar vardır. Onlar əczanalarda satılır və eyni zamanda uşaqlıq yolunun sanasiyası xüsusi vaginal suppozitoriyalı şamlar vardır ki, onlardan onların istifadə etməsi məqsədə uyğundur. Bir çox qadınlarımız gündəlik paketlərdən istifadə edir və bu paketlərdən özlərində bəzi xəstələrimizdə allergiya yaranır. Yəni, onlar da bunların seçilməsində çox seçici olmalıdırlar və hansı növ gündəlik paketlər onlara uyğundursa ona müraciət etməlidirlər. Və eyni zamanda uşaqlıq yolu infeksiyalarına gəldikdə həmin bu infeksiyalar çox vaxtda bartolinitə də gətirib çıxarır. Yəni ki, bartolin vəzinin infeksiyalaşmasına və onun deməli, daha sonra absesləşməsinə yəni, gətirib çıxarır. Bartolin vəzinin kistaları əmələ gəlir. Yenə də deyirəm, bunun deməli, ilkin simptomları olduqda bizim qadınlarımız həkimə müraciət etməlidir. Çünki çox vaxt orada cərrahi müdaxilə
ehtiyac duyulur. Mən xüsusilə uşaqlıq boyunu patologiyalar haqqında, yəni xüsusilə mən qadınlarımızın diqqətini çəkmək istəyirəm. Çünki bugün uşaqlıq boyunu xərçəngi riski ümumiyyətlə yaşa dolduqca qadınların əksəriyyətində artır. Və hətta yəni bilirsiniz ki, uşaqlıq boyunu xərçəng profilaktika aparılması xüsusi vaksinlar da, yəni hətta 15-16 yaşında qız uşağının aparılması bugün tövsiyə edilir. Baxmayaraq ki, bu mübahisəli bir məsələdir. Amma bu bütün bu deməli yanaşmalar nədən irəli gəlir? Çünki uşaqlıq boyunu xərçəngi hələ də qadınlar üçün bir təhlükə olaraq vardır, mövcuddur. Uşaqlıq boynunun xərçəngini əmələ gətirən öncə, yəni profilaktikası çox önəmli rol oynayır və bilirsiniz ki, uşaqlıq boynunda olan həm iltihabi proseslər çox dərinləşə bilərlər, oradakı olan hüceyrələrdə dəyişikliyə gətirib çıxara bilərlər və xərçəng önü proseslərə səbəb ola bilərlər. Amma təəssüflər olsun ki, uşaqlıq boynunun hər bir yəni qızartılısını görərək çox vaxt bəzən biraz səti yanaşılır buna. Buna xəstəyə bir səndə eroziya var deyərək həmin halda ona yandırmağa çalışırlar. Bu, ümumiyyətlə, qəbul olunmaz bir haldır. Çünki bugün artıq dünyada standart vardır. Uşaqlıq boynunun patologiyası olarsa, yəni bir qızartlıq olarsa, yəni daha çox qadınlarımız bunu bir eroziya adı ilə yəni daha çox qəbul edirlər və anlayırlar. Amma hər qızartlıq bu eroziya demək deyil, deyə onu da mən fürsətdən istifadə edib yəni qeyd etmək istəyirəm. Orada xüsusi Papa Nikolau testi götürülməlidir, ya da Pap smear, ya da biz deyirik Pap test götürülməlidir. Və bu Pap testdə uşaqlıq boynunda sitoloji təhlil aparılır. Uşaqlıq boynundan götürülən yaxmada sitoloji təhlil aparılır və xərçəng önü proseslərin olub-olmadığı məhz bu smear testində aşkar edilir. Və əgər orada yəni xərçəng yönü proseslər aşkar edilərsə, deyək ki, displaziyalar olur ona birinci, ikinci, üçüncü dərəcə, onların hər birinin öz yanaşması var, yəni onları yandırmaq olmaz. İkinci, əgər orada sadəcə iltihabi prosesdirsə, burada təbii ki, daha dərin mikrobioloji proses, demə, təhlillər aparılmalıdır və səbəb araşdırılaraq xüsusi, spesifik bir müalicə verilməlidir. Uşaqlıq boynunun patologiyalarının arasında, əsasən də iltihabın arasında, daha sonra hüceyrələr dəyişilməsində çox böyük rol bugün deməli yer tutur human papilloma virus, HPV virus infeksiyası və onun bir çox növü vardır. O da xüsusi PCR, yəni zəncirvari polimeraz reaksiyası üsulu ilə yəni aşkar edilir, screening vasitəsilə və onun elə növləri var ki, ona o həmin o növləri gələcəkdə qadında uşaqlıq boynu xərçənginə gətirib çıxara bilər. 16-cı, 18-ci, 33-ü. Yəni bu deməli istiqamətdə də qadın mütləq müayinə olunmalıdır. Ümumiyyətlə Pap testə gəldikdə dünyada artıq yenə də standartdır. Qadın ildə ən azı bir dəfə, yəni amma daha məsləhətdir ki, 6 aydan bir, hətta uşaqlıq boyunda heç bir patologiya olmadan bu analizi verməlidir ki, vaxtında o həmin o patologiyaların sıfır yəni səviyyəsində olduğunda aşkar etmək mümkün olsun. Müalicə üsullarına gəldikdə, təbii ki, əgər bu sadəcə iltihabi prosesdir, onun səbəbi araşdırılaraq xüsusi müalicə verilir. Əgər burada artıq displaziyalar varsa, burada loop excision biz deyir, yəni uşaqlıq boynunun xüsusi deməli ucluqlarla təchiz olunmuş koter cihazı ilə həmin o patoloji qatın alınması və daha sonra onun deməli patohistoloji müayinəsinin aparılması bu həm müalicəvi həm də diaqnostik bir deməli üsuldur. Əgər çox ciddi bir displaziya varsa, yəni ciddi bir dəyişiklik varsa uşaqlıq boynunda, təbii ki, burada uşaqlıq boynu kanizasiyası, yenə xüsusi ucluq vasitəsilə həmin o patoloji bütün qat qadından deməli alınaraq həm burada o qadının uşaqlıq boynunda olan patologiyasının qarşısı alınır və eyni zamanda yenə deyirəm bunun diaqnostikası aparılır. Amma əgər bu biopsiyalar zamanı və uşaqlıq boyunda çox ciddi deməli patologiya aşkar edirsə, atipik hüceyrələr varsa, yəni uşaqlıq boynu xərçəngi aşkar edirsə, təbii ki, burada daha radikal əməliyyat, yəni uşaqlıq boynunun total histerektomiyası və bəzən daha geniş yəni əməliyyat yəni təklif olunur. Burada xüsusilə mən uşaqlıq boynunun patologiyanın aşkar edilməsində kolposkopiyanın rolunu xüsusilə qeyd etmək istəyirəm.